Los Angeles'da fəaliyyət göstərən, Amerika Birləşmiş Ştatlarının ən böyük yəhudi sinagoglarından olan Nesah sinagogunda Ermənistanın Azərbaycana qarşı işğalçılıq və etnik təmizləmə siyasətinin ifşası nəzərdə tutulmuş tədbir keçirilib. 400-ədək iştirakçının tanınmış din xadimlərinin, müxtəlif nüfuzlu yəhudi təşkilatlarının rəhbərlərinin, jurnalistlərin, elm və mədəniyyət xadimlərinin, universitet professorlarının, xarici ölkələrin diplomatlarının qatıldığı tədbir Azərbaycanın Los Angeles-dakı baş konsulluğunun təşəbbüsü və dəstəyi ilə baş tutub. Yarım milyon erməninin yaşadığı və Nikol Paşinyanın erməni diasporunun paytaxtı adlandırdığı Los Angeles-da Qarabağ həqiqətlərinin obyektiv şəkildə təqdim olunması yerli erməni lobbisini narahat edib və onlar bu tədbirin baş tutmamasına çalışsalar da istəklərinə nail ola bilməyiblər. Tədbirdə Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycan icmasının rəhbəri Tural Gəncəliyev, icma üzvləri Gülməmməd Məmmədov, Ceyhun Ələkbərov və Xocalı soyqırımı zamanı 8 gün erməni əsirliyində qalmış Dürdanə Ağayeva iştirak ediblər. Azərbaycanın Los Angeles-dakı baş konsulu Nəsim Ağayev Ermənistanın Azərbaycana qarşı işğalçılıq və etnik təmizləmə siyasəti barədə geniş məlumat verib. Dağlıq Qarabağ bölgəsinin Azərbaycan icmasının rəhbəri Tural Gəncəliyev tədbirdə Ermənistanın işğalçılıq siyasəti, bu siyasətin qurbanı olan 100 minlərlə azərbaycanlı köçkünün bugün öz yurdlarına qayıda bilməməsi haqqında danışıb. Sonda Laçın sakini Gülməmməd Məmmədov, Xocalı sakini Ceyhun Əlikbərov, Xocalı soyqırımı zamanı ermənilərə əsir düşmüş və düşmənlərimiz tərəfindən amansız işgəncələrə məruz qalmış Cürdanı Ağayeva iştirakçılara öz həyat hekayələrini danışıblar.